있잖아. 원래. 아, 그냥 물을. 아, 대화해. 맨날 먹어. Şimdi başlıyor, hele başlıyoruz. Bərədən çəkə-çəkə. Həqiqətən bərədən bir tartışmanı çək. Yuxarı, ona çıxın yuxarıda çək. Cazibələriniz sayəsində özünüzü bir neçə dəfə dostlarla sınaya bilərsiniz. Amma diqqətli olmamalısınız. Çünki adətən bu cür ünsiyyətin sonu uğurla nəticələnir. Əqrəb düz altında doğulan qadınlara bu həftə eş işlərlə məşğul olmaq məsləhət görülür. Başqalarının ailə məsələlərinə qarışmır. Elektrik cihazlarından istifadə edərkən ehtiyatlı olun. Çalışın,
həmişə oddan uzaq olasınız. Ən uğurlu gününüz həftənin bazar ertəsi. Ən uğursuz gününüz həftənin şənbə günü. Bura bak, mən bayrağı cəhədə yarışam. Biz əvvələr başqa ilişdiyirdim.
Qabiliyyət bilmədən onu böyüklər. İndi həm bu ərazi, həm də bu ərazi qalan hamısı mənə tabidir. Bakma, mənə başqa sözüm var? Var, mən vəzəminəm ki, mən hər şey sivil qayda göz qoymalıyam. Sizin evdə tez-tez böyle yad adamlar gəlir. Onlar kimdir, hə? Yad adamlar. Bəli, yad adamlar. Yad adam. Yad adamlar. Nə olar, göstər. Göstər. Yad adamlar, bəlkə siz mənim qəbulumu gələnləri nəzərdə tutursunuz, hə? Qəbulumu? Qəbulumu. Siz də orada işləyirsiniz bəndə. Mənim işim elədir ki, yanıma tez-tez şikayətçilər gəlir. Şikayətçilər? Bəli. Nə şikayətli? Onlar kimlədir? Adi adamlar da var, vəsfəylər də. Bir də mənim üçün nə fərqi? Mən öz xalqıma xidmət edirəm. Şiddin, fərəqlər! Fərəqlər! Solandır, soğudur! Aklımlanmaz! Oldu! Rəli! Ayaq! Yerinə dön! Azad, yoşdur bunları. Gel! Mən üzvü istəyirəm. Mən də bu xalqın bir sıra nəfəriyəm. Mənə də kömək edir. İmkanı vardı, borcu qalan oğlu deyiləm. Mən... Şikayətin. Şikayətin. Kimdən və nədəndir? Yox. Mən ad çəkmək istəmirəm. Mən... Qəribədir. Siz belə... Adlı sanlı, vəzifəli qadın onunla o qədər də imkanlı deyilsiniz, sadə yaşayırsınız. Sadə həyat tərzini xoşlayıram. Bir də ki, xalqın necə yaşayırsa, mən də o cür dolanıram. Əlbəttə. Sən uzatma şikayətini, yaz adını, familiyanı. Mənim vaxtım çox azdır. Mən işin adamıya, baxma. Adı? Zaman. Familiya. Rüstəmin, baş sercan. Şikayəti. Bəli. Demək, şikayətim, şikayətim, mən istəyirəm ki, mənim rütbəmi artırmaq üçün yuxarıya bir kəlmə söz demək, bir işarə vermək lazımdır. Aydındır. Aydındır. Üzr istəyirəm. Məsləhətləşmək lazımdır. Bəli. Mən nəticəni sizə deyərəm. Oldu. Gedə bilərsiniz. Bu kağızı qoyurum ora. Azad. Oldu. İcazənizlə. Geç. Oldu! Get! Rüstəm o! Ne gəlbə insanlar var? Geldim, geldim! Salam. Buyur. Olar. Olar. Ne lazımdır size? Bağışlayın, özür istəyirəm. Mən Japonun tanışıyam, geldim elə belə. Japonun! Lan yaşayırlar, siz keçin, keçin. Eyləşin, eyləşin. Bağışlayın. Özürünüzdəki kimi eyləşin. Bir dəqiqə bağışlayın, gəlin. Buyur. Rahat olun, rahat olun. Dedin ki, Japonun tanışıyım. Ah, Japon! Kim o kadar gözü değil? Laf yaşı. Ama ben öyle gelip... Hansızla rastlaşmışım. Tanış değiliz ki. Olabilsin, rastlaşmışım. Ah, siz artist değilsiniz. Ah? Hayır, bağışlayayım. Özür istedim. Siz müğendisiniz. Tanış gelirsiniz. Yok, özür istedim. Müğendi de değilim. Müğendi de değilim. Ben yazıcıyım. Ne tanışırsın? Siz yaşısınız. Ne yaxşı, bilirsiniz, mənim bir yaxşı tanışım var, çox gözəl oğlandı, yaxşı şiirlər yazır, gözəl tamam al, qabiliyyəti var, vəsimini əlifləməyə gəlir, hə? Bilirsiniz, mən yazı pozu ilə məşğul oluram. Doğru da. Bağışlayın. Kitabım var. Hə? Kitabım var, bilirəm.
Yok, bilirsiniz, özür istedim. Ne oldu? Yaşı, ses gelmeyenin sebebi ne be? Belki benimden kitap yapmak istiyorsan. Bağışlayın, özür istedim. Kitap diyende ki, yok, bilirsiniz, özür istedim. Benim başka şeyim maraklandırır. Başka şey? Ne de o senin maraklandırır şey? Özür istedim, bağışlayın. Buyurun, buyurun, deyin. Bilirsiniz, ben isterdim ki, benim bazı suallarıma cevap veresiniz, eğer imkanınız varsa. Ne sual? Ben imtihanları çoktan beri tutarmışam. Hiçbir suala cevap vermeye ne hevesim var ne de baktım eğer. Menden ayrı işin, ya mene ayrı sözün yoksa çık git, iş güç adamıya baktım oradadır. Kaş edin, kaş edin, benim suallarıma cevap verin. Yerde yani bırakıyorum ben seni, havası nasıl verin? Ne sual, ne cevap? Çıkın gelin buradan. Bağışlayın. Git, git. Özür istiyorum. Git. Öyleyse salamat kal. Gidin. Dayan. Dayan, yaş. Ne soruşmak istiyorsan soruş. Ama biraz cevap. Özür istiyorum. İcaza verirsiniz evleşim. Onu diyeyim ki, hiç yok nedeni. Yok. Bir sakkız adam o. Beni bilirsiniz, sizin hayatınız, talihiniz maraklandırır. Eğer mümkünse bu barede bir kadar anlatın. Benim talihim? Evet. Yazısız he? O ne defter? Yok. Gelen bir internet alsa benden. Yok. Yıkıştırsın hala. Öyle bir bu kalmıştı ki benden bütün gazeteler yapsın. Özür istiyorum. Çık gelin buradan. Boş değil. Sizden karşı. Benim sağlığıma cevap verin, eğer mümkünse. Ooo! Özür istedim, bağışlayın. Bu başka mesele eyleşin. İndi verin sağlığınızı, işimden. Bak, siz nece oldu ki bu senedi, özür istedim, bu peşeni seçtiniz? Özür istedim de bir kadar karşı edin. Sen resmen değilsin ki ha? Özür istedim, bağışlayın. Sen? Kim gönderip dedi? Dedim ki Japon, benim tanışım. Japon. O sizin de tanışır. Ne Japon, ne İspan, ne Fransız. Sen ne sen yapıyorsan. Ah sana ne lazımdır? Bana siz lazımsınız. Özür istedim, sizin hayatınız, talihiniz. Ben hayatımda her cür adam görmüşüm. Ama sen kimisin yergin ki? Yegane nüskaydı. Koy ben sana sual diyorum. Buyurun Yeşilirem. Kulum beni niye verirsin he? İlk evlilik. Yoo. Kitap yazısan benimle. Yoo, bilirsiniz. Nihayet. Sen neye gelmişsen bura? Kulak az. Olabilsin ki benim diyeceklerim size garibe gelirdi. Ben isterdim ki siz öz hayatınızdan, tarihinizden danışasınız. Bak sizi bu cür yola düşmeye mecbur eden sebepleri gösteresin. Siz de bu cemiyetin bir parçasısınız. Siz de aile kurayıp, böyle de numunevi aile sahibi olabilirsiniz. Bilirim, bilirim. Sizin bu cür yola düşmeyizde bizim de günahımız büyüktü. Bilirim. Sen... Sen... Mene ahlak dersi geçmek istiyorsan... Yok, bağışlayın, özür dilerim. Sen müellim değilsin. Yok. O sen, lehçeye gömerim ya. Yok, özür dilerim, bağışlayın. Ben özüm ağrıtasını yerim. Seninkini müellimlerindir çünkü yakışı belədən. Özür dilerim. O müellimlerin göz tələbəsindən zəli kimi yapışıp bir şey koparmayınca elcək. O müellimlerin... Çok görmüşem bizim hukukumuzu koruyan o kanun keşişçilerini de. Nedir? Yoksa sen de benim hukukumu korumak istiyorsan ha? Danışın, danışın. Benim için çok maraklıdır. Ne maraklıdır? Ne? Kadının bir tike çöreği için öz namusunu satması, yüzüne tüpürmeyi bile istemedi adama pişir gibi yalmanmalı, ezilmeyi, taptanmalı eşeğe, oyuncuna çevirmeyi! Ne maraklıdır! Ben olup buradan! Gidin benim evimden! Bağışlayın. Gidin. Özür istiyorum. Bağışlayın. Bilirsiniz. Çokları size başka gözle bakabilir. Ancak inanın ki ben bu niyetten çok çok uzanım. Aslında benim niyetim tamam başkadır. Bilirim. Bilirim cemiyetin özü sizi buna mecbur edin. Çünkü cemiyetin özü pozulu. Siz
haklı olarak bizi, bizim yaşadığımız bu cemiyeti ittiham edirsiniz. Sizden hayiş ederim. Gelin bu peşanın taşını atın. Onda ben gözümü koşmak hesap ederim. Ben sen niye? Bilirsiniz, sadece olarak sizi düz yola kaytardığım için memnun olarak buna bir rahatlık duyarım. Her bir kadının koşmaklığı eskindeyle her bir kişinin koşmaklığı demek. Yalvarırım size, gelin bu yolun başını atın. Yalvarırım. Hangi yolu seçmeliyim ha? Paçılığım, temizliği istiyorum. Sen özün değildin ki bütün cemiyetçi hikama battı. Bana bile gelir ki biz kayda bileriz. Eğer kayda bilmezse bizim hamımızı felakettir. Ama biz hamımız bir geminin sermişilleriyiz. Biz hamımız bu fırtınanın kurbanı olabiliriz. Başa düşürsünüz. Sen delihanalısın valla. Olabilir. Özür istiyorum. Benim bir sualıma da cevap verin. Sizin kazancınız, özür istiyorum. Dolanışınız necedir? Eğer mümkünse bu barada. Hayır. Öyle sağlarsan ben. Yok, ne tanışırsın? Siz... Sen... beni dolamak istiyorsun. Yok, bağışlayayım. Bilirsiniz, olabilsin ki ben size çok çabuk sual verdim. Ancak inanın ki ben bununla sizi takdir edeceğim. Götür! Götür, bana verdiğin pulu da. Bağışlayayım. Çık git buradan. Özür istiyorum. Bunun beni al, bak. At bu yolun başını. Düz yola gayet. Elemen düz yola gayet. Koy. Koy, sen de kimler düz yola gayetsin? Bağışlayayım. Siz özünü size koktunuz. Siz özünüzsüz, ahlaksız da, ahlaksız da, gelin buradan, gelin! Siz haklısınız. Kadınını yaşatabilmeyen bir cemiyet özü ölüme mahkumdu. Ahlaksızdı bu cür cemiyet. En büyük günahkar bizdik. O cümleden ben özüm, hele biz hamımız. Gelin! Bağışlayın. Üzül isteyirem. Siz Allah bağışlayın. Özür istiyorum. Bağışlayın. Ne garip adamdı. Belki de delidi. Hele bütün dünyanın delileri beni aktarıp kapat. Allah'ın Er adlı boğulu öldürdü. Ah, etçe bilir. Sufayı özlenilir. Eh, gel.
Əqrəb, əqrəb, azacıq fəallıq göstərsəniz, pul qazana bilərsiniz. Qonşularla ehtiyatlı davranın, axşam gəzintiyə çıxın, gərginlik tələb edən işlərdən qaçın, əsəblərinizi qoruyun. Əgər imkan versələr, əsəblərimi qoruyaram. O ki, qaldı qonşularla ehtiyatlı davranmağa, mənim qonşularla nə işim? Hələ! Vallahi, vaxt vardı ki, gül kimi qızıdır. Tərtəmiz,
Ay, yən filan. İndi nə olub ki mənə? Mən yenə də tərtəmizəm. Mən hala zəhmətində dolanırım. Başqaları kimi adam satmıram, ailə dağıtmıram, adam öldürmürəm. İndi nə olub mənə? Sən özün yaxşı bilirsən ki, mən də bütün ömrüm boyu bu xalqa xidmət eləmişəm. Amma qazancım nə olub, nə, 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 nə? Niyə? Sən indirin vaxtı ilə çox xoş geçir. Rəqs eləyə elə bütün dünyanı gəzirsən. Həmişə vəzifəli adamların məclislərində olmuşsan, qucağında iri çiçək dəstələri, televizorla rəkib düşmüşsün. Azı bəyəm. Düz deyirsən, düz. Mən bütün dünyanı gəzib dolanmışam. Mən öz sənətimin vurğunu lap qulu olmuşam. Mən yenə də hər gecə yuxularda, büyük büyük salonlarda rəqs edirəm. Rəqs! Yuxularda rəqs edirəm. Hərdən görürəm, kədin yuxan onların kimi la belə heyvanda da rəqs edirəm. Qoşun, həməsi var, bir müslük var şirin. Nə danışırsan, mənim yadıma rəqs düşür və ya uğulur ama havam çatmır. Bir keçirəyə mühtac qalmışam. Nə danışırsan? Ama təbii ki, rəqs olanda çörək bulmaz. Kimsə toxunmasına icazə vermərəm. Eşitdin? Nə deyirəm? Olsun. Madəm kəhtişibə,
heç kimin qarışmağını istəmirsən, onda kötə heç kümayın məsələyə. Ona məsələ deyilə. Yəni, təkcə sənə yox, həm də mənə aid olan məsələni nəzərə tuturam, anladınız? Sən dediğin o məsələni ictimaiyyət həllidir. Sən kimsənə? Mən də bu xalqın bir sıqa ləməliyə. İndi həm bu ərazi, həm də bu ərazi hamısı mənə tabidir. Bəs. Hamısı. Mən. Elə sən də, hə? Elə qonşu mənzili alan polis rəisi də, hə? Bura bax. Mənə dolaşır. Əl uzunluq eləmə. Suallar verməyin, eşdi. Əl uzunluq eləmə. Gəl uşaqlıq eləmə. Gəl uşaqlıq. Bırak məni. Bırak. Bırak. Gül eləyirəm səni. Rəhmə məni verəmə. Ehtiyat olun. Çək, gəl. Ehtiyat olun. Ehtiyat olun. Bu nə deməkdir, Rüstəm o? Zəhəm əyiz, eşinəm. Şəhəndəm ol burda. Oldu, oldu. Rüstəm o. Bəli. Silahı götür. Birindəyirsə, şəhəndəm ol. İcazə verin. Gəl də ol, topağımı götür. İcazə verin. Dedim ki, şəhəndəm ol. Bağışlayın hanım, üzül istəyirəm. Sizi narahat edərlər. Biz... Çoxdan mı yaşıyorsan? Hə, çoxdan. Lap çoxdan. Düz deyiblər ki, dünya çox balacaqdır. Gör o illərdən nə qədər vaxt keçir. Nədir? Yoxsa peşman olursan? Yox, əksinə. Nədir? Heç kəsin taliyi tək özündən əsə olur. Bu dünya bizi öz çaldığı havasına da oynadır. Biz hamımız bu dünyada bir gözü bağlı köləyik. Bir quluq bu dünyada. Hər kəs öz-özünün qulu olmalıdır. Bəlkə düz demirəm. Haqqınızda çox maraqlanmışam. Açığı mən hər adamdan kəlmə kəsmirəm.
Ama ahkak müdürünün dediklerinden böyle başa düştüm ki siz evi satmana razısınız. İledir, razıyım. Bilirsiniz hala, geçtiniz biz bu heyetin hamısını alacağız. Bu heyete benim başlı gayriye salmak lazım. İndi beyan, ne olur ki bizim bu heyete? Benim de rızasılarım var. Düz heyetin ortasında bir çalkoğu siktireceğim. Çalkoğu bir sağlık sektireceğim. Gel göresin. Ama bunlar hamısı biz bütün heyete alandan sonra olacak. He, o yüzden konuşmamıza da değil ki. Hamıdan evvel onun evi satıp gitmesi meslehettir. O niye? Çünkü ben onun hakkında her şeyi öğrenmişim. Eğer evi satıp gitmesem, onu sürüttürürüm bu mehlede. Şehzen, ben o fahişeyle bir heyette kalmak istemem. Eğer evi hoşluğuna satıp gitmesem, onun başına bir oynaştırırım ki, ehlaksızlık yurttaşlığına göre türmeye bastırmam onu. Sivil kaydada. Bizim polis demişken. Sağ ol. Sağ ol. Yaşadığım binanın heyetine can ötürmüş. O binada rəfiqəm yaşayırdı. Seninle görüştüğüm müddətdə biraz elə belə orada kalmışam. Burası benim atamın evidir. Benim uşaqlığımla. Elə ilk gençliği ilerimdə bak burada. Bu mənzildə keçirdim. Bu mənzildə. Maşallah. Sen yine de gençsin. Hiç de düşünmez. Ama sen değişirsen, hele vazifen de büyüyüp. Ha, böyle de. Buna bak, hiç soruşmuram. Bir yerde işleyirsen. Nadir. Ha, işleyirim. Sen bana ne senet öğretmişsen ki, ne kadar güzelim pul kazanacağım. Ne senet? Ne pul? Ve işte her şey sen fikirleştiğin gibi değil. O vakti biz yaban idik. Aklımız o kadar da kesmedi. Bir de ki uşağılıkta, cavanlıkta böyle şeyler olur. Cavanlıkta böyle şeyler olur. Ben olur. Cavanlıqda kimisi aldadıp yoldan çıkarmak, sonra namusuna toxunmak, adi işte, hə? Bugün sabah dünyaya gelince şahın
sözlərindən yığdın məni təngə. Sonra... Nədir? Sonra... Mənim heç bağış ağım olmadı. Nədir, sən bu sözlərlə məni ittiham edəmək istəyirsən? Düzünü bilmək istəsən, səndən sonra... Sənə cilaflıq eləyəndən sonra mən kişiləri əlcək kimi dəyişməyə başladım. Niyə? Anada ələ getirdim. Anam, mən ana ola bilmədim, mən dünyaya uşaq gətirə bilmədim. Sən öldürdün mənim uşağımı. Üzünü görmədiyim o körpəni mən tez-tez yuxumda görürəm. Sən mənə indi adamdan çox qatilini bağışlayırsan. Elə insanlara olan ölümü istərmi də, kişilərə olan məhəbbətimi də sən! Sən öldürmüşsən! Sən keçmişdən qopa bilməmsən. Hər şey ötüb arxada qalıb, hər şey keçmişdə qalıb, başa düşürsən. Mən tez-tez getdim uşaqların böyüdüyü vaxtıya gedirəm. Uşaq evinə hədiyələr aparıram. Mən uşaqları çox sevirəm. Aklı sözləri söyləməkdə sənin məqsədin nədir? Və sənin məqsədin nədir? Nə? Elə belə. Mənzil məsələsi barəsində səninlə söhbətə gəlmişdim. Mən o qonşu qadınla danışmışam. O evini satmaq istəyir. Dedim, gəlim, səndə rəhb edirəm. Mənə satmaq fikrində deyiləm. Yaxşı. Halı. Qoy sən deyəmsin. Amma yenə də yaxşı-yaxşı fikirmiş. Hələni? Xoş getdin! Mənə başqa sözün yoxdur? Var! Eşdirəm. O küçədə bar-bar bağıran polisi və de ki, burnunu hər işə soxmasın. Elə bu? Azdır. Ya, arxay. Kitab yazmaq olur. Amma bilirsiniz, məsələ təhsil kitabda deyil.
sizdən nə gizlədim? O mənim həyatımda diqqətimi cəlb edən ilk qadın olub. Bilirsiniz, mən heç kəs özüm də bilmədən hər gün gəlib bu həyata çıxıram. Onun həyatı, tarihi məni çox maraqlandırır. İstər bir insan kimi, istərsə də bağışlayın, üzr istəyirəm, gözəl bir qadın kimi. O doğrudan da gözəl. Elədir. Talihi yüzünə gülməsə də, o insanlığını qoruyub saxlaya bilir. Doğrudur. Təəssüf ki, bizim kişilər çox vaxt belələri ilə evlənmir. Bilirsiniz, üzr istəyirəm. Bilirsiniz, onunla danışmaq mənim üçün çox çətindir. Görə də mən ona heç nə deyə bilmirəm. Yaxşı, yaxşı, gec olar. Mən filarmoniyaya getməliyəm, bilet almalıyam. Yəqin ki, biz yenə görüşəcəyik. Bağışlayın. Üzr istəyirəm, vaxtınızı aldım. Sağ olun. Xahiş edirəm, bir dəqiqə üzr istəyirəm. Buyurun, işidirəm sizi. Sizdən mənim bir xahişim var. Buyurun, buyurun. Əgər mümkünsə qonşunuza deyin ki, mən öz həyatımı, taleyimi onunla bağlamaq istəyirəm. Mən heç bir şeyə baxmadan, üzr istəyirəm, bağışlayım. Valla bilmirəm, necə deyim. Heç bir sözə... Üzr istəyirəm. Heç bir sözə ehtiyac yoxdur. Salla, bağışlayın. Mən özüm... Mən özüm hər şey olduğu kimi çatdırıram. Üzr istəyirəm. Sağ olun. Bağışlayın. Sağ olun. Sağ olun, çatdırıram. Mütləq. Sağ olun. Demişkən, öz keçmişinin cirovuna çevrilib. Bəli. Kimin öz demişkən? Rəisin. Mən... xahiş edirəm, sözlərimiz aramızda qalsın. Dedim ki, arxayın ol. Valla, arva bilsə ki, mən buraya pagonumu sökər. Bir çətər külfətim var. Xahiş edirəm. Get. Yaxşı. Mən... çox sağ olun. Deyəsən, o qəzetdə oxumalı bir şey var, hə? Var. Sizdən yazıblar? Bürcümlə. Sizin bürcünüz də var. Sənin bürcün yoxdur? Mənim görüm var ki, mənim olar.
Gülcüm ne geldin? Ben değilim, ben kardeşim. Siz Allah... Oxu yerin ne yazdılar sizden? Oxu! Ha? Oxu! Mən? Zəhlə bir tərtdən oxu! Aha, yaxşı. Mən bu sonra... Qoç! Əqrəb! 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 Demək... Yuxarlarla münaqişə yaratmayın. Sizi bugün ağır sınav gözləyir. İş, işlətlə məşğul olmaq məsləhət deyil. Demək, həftənin çərşənbə axşamı yaxşı gününüzdür. Mən deyiləm də sizin yuxarılı sivil əlaqələriniz var. Amma başa düşmürəm, bu şeyləri sizə Pakistan çatdırırlar. Yoxsa neyə... İnternetlə! Qandım! Qandım! Valla! Sizin ayağınız biləni mənim başım bilməz. Mən belə ki... Narahat olmayın, mən özüm açaram. Aç! Bu saat! Görməmiş, dil dialı, tərbiyəsiz, dil gəlir. Dilinizə qurban olun, deyin mə?
onları borçluyum. Yoksa ki o... Ara! Ben bu saat... İzadınız ne? Yok yok! Ben işleyeceğim. Ben bugün temkinli olmalıyım. Temkinli olmalısın. He. Bülcüm belə deyir. Bəli, yuxarıların tapçını əməl etmək lazımdır. Mənim də içmək həvəsim yox. Siz belə külməyiniz için. Sadəcə mən bugün çox təmkinli olmalıyam. Bugün məni ağır sınav gözləyir. Başlandı. Əlbəttə, əlbəttə, mən içməyi xoşlamıram. Amma sivil qadınlarla stəkən stəkənə vurmağı özümə borc bilirəm. Sizin kimi qadınlar bizim bəxrimizdir. Çox sağ olun. Sağ olun, qadınlar haqqında dediyiniz bütün bu boş sözlərə görə. Amma indi kimdir bizim əməyimizi qiymətləndirən? Yaxşı da, aşk edilər, birə çörək. Nədir? Yoxsa düz demirəm. Narahat, narahat olmayın, hər qaranlığın bir işıqlı sonu olur. Mən xoş edirəm, mən tək istəyirəm. Yaxşı, mən xoş edirəm. Ətrindən görünür, əladır. Şərab bey, mən bu saat... Mən sizə qulluq eləyərəm. Yatağını için, dış olsun. Oh, buyur. Oh. Serinli yaktır. Değilsen şikayet eyleme. Ve sonunda ben derdimi kime deyim? Belki sen, yakşı yakşı insan. Ben çok güzel bilirim ki o pulları senden zulümle kazanırsan. Ben de bu sivil yola pul kazanmam oldu. Eşi ne sivil? Meğer kadının... Öz bədənini satması, öz varlığını satması... Bəsdir! Az danış! Az danış! İstəməyim, deyəsən ikisi təsir göstərir. Hə, o eləni də içə bilmir. İçdi bəs ona! Mən içəndər siz ikiniz də körpəydim. Mən köhnənin adamıyam, köhnənin! Əlbəttə, əlbəttə! Maşallah, qıvran qalmışsınız! Durma kimisinizsiniz! Siz deyirsiniz. Ne danışırsınız? Elbette siz gözlerinizin ilanı. Öyleyse süzün. Eş olsun. Bugün akrepleri ağır sınav gözlüyor. Ben bugün temkinli olmalıyım. Sevgi için, eş için, eşi münasip gün değil. Bugün beni ağır sınav gözlüyor. Yox, təmkinli, təmkinli, yox, mən içəcəm, mən içəcəm, bravo! Bugün əqrəblər təmkinli olmalıdır, amma mən içəcəm. İçək, içək əqrəblərin sadına. İçək. Başa düşmən, kim bir əqrəb? Mən, mən, mən əqrəb, mən əqrəb. Xeyr, siz əqrəb deyirsiniz, siz sivil qadısınız. Əqrəbliyiz, sizin qoşunuzdur əqrəb. Sizin qoşunuzdur. Siz mənə deyirsiniz. Neyi? Ah, mənə deyirsiniz ki, mənə əqrəbəm. Mən sizə demirəm, mən təzə qoşunu rəisin, rəisin. Onu deyirəm, mən siz gözləyəm. Elədir, o əsil ilandır, çayandır. Eləyik de içək. Çək sənin sağlığını, mənəlidir. Sivil qadınların, yaş qadınların sağlığına eş olsun. İçək! Bütün gözəl insanlar sağlığına. İçək, içək. Bravo. Mən xeyli yüngülləşdim. Elə məndə. Elə məndə. Elə məndə. Əgər icazı versəkdiniz, mən sizinlə rəqs edərdim. Ah, kimindi? İcazı verin. Musiqi. Mən bu saat konuşma deyərəm. Hatta, hayatımdan bir klasik var. Hatta deyərəm. Şu bilet alasın bakalım. Hey!
yeter. He, üstü bileyim. Gören kim mi yanı? Kansunun eveşi mi? Kansu mu yanı? Haram pullar alınan eveşik. Oh, tutup yanmalıdır. Esti! Tanımadığına bıraktım da bugünden düşman. Belki sen tanıyorsan o Esti. Onun gözelcesini. Dedim ki sana sus. Oh, oh, ne yaman müdafiyeyse tanımadığın adamı. Sus! Birden bizi nerede? Yandın ki gece. Selam reis! Evinizde yangın baş verip. Bel, arvadınız bayırdadır. Neyse, uşak çayda kalın. Yok, ben serhoş değilim, Allah'ım dost. Ben, yok, oldu. Oldu, denem reis, oldu. Yanını söndürmeyin, arasını bırak bakın. Yangın baş verip, ünvan şimal çeşi yetti. Reisin evidir, reistir! Ne hadise baş verir? Yargın baş verir ama uşak çayırda kalır uşak. Uşak! Çayırda kal. Bugün akrepler evden bayra çıkmamalıdır. Bugün beni alırsın ah gözlüyüm. Akrepler haram! Allah! Allah! Eşim kadın uşak çayırda kal. Uşak'a kalas eylesin. Uşak o! Boya nasıl kalas eylesin? Yok yok yok! Eşim kadın dedi ki ana sözünü yitirip. Ah ah yazık! Kimdi yazık? Yazık! Kim? Uşak! Kim? Anası! Geç bilirsen! Onun anası senin barinde neler danışır? O gün bana deyirdi ki, fahişeni bu heyetten kovlayacağım. Hatta seni tutturmakla hedefim. Yok! Bana deyirdi bu heyetten. Bana çok sevdiğimi! Gel bu heyetten olsun! Tekadın yakılanma ömrünü! Sivil kalmışsa bilir! Yok! Kim ne deyir böylesin? Onsuz da ben öz peşemin! Herkesten gizlesin! Oh.
O sizin uşağı xilas elədi. Özü isə tamam yanıb. Görəsən o sağalacaq mı? Görəsən o sağalacaq mı? Ne hadse baş verin? Yanım. Kim? O tamamen yanım. Kim? Yanım gitmeyin. Ona gitmeyin. Ne ya? Gitmeyin. Kim yanım? Belki kimi gözəl olacaq. Onsuz da o hamımızda. Görsəndi. Tamam. Görsə. İşidirsiz mi?